Xanım, bu nəfərə baxdı da danışa bilər. Hamısı sizin gözünüzdə baxdı. Əsasən bu, belə deyim, bir dənə burada sizsiz, qalan hamısı tamam başqa ambulada böyüyən adamlar imiş. Biz bilmirdik. Özünü burada məşvərəkçi kimi tanıdan bir xanım var, dəqiq bilmirəm məşli fərəkçidir və yaxud da ki, yox, günorta saatlarında burada girib səs verdi. Burada işləyir. Yalan deyir. Mən burada işləyənlərin hamısının saat neçədə səs verdiyini qeydə almışam. Əgər MSK-nın videosundan da baxacaqsınız ki, yəni o saatda səs verir. Sonra içəri həmənki xanım qara bir paltoda, başına palton kapşonunu keçirmiş vəziyyətdə, əlində belə tutmuş vəziyyətdə keçdi və bu məndə şübhə olurdu ki, bu niyə əlini dəyişir? Və gəldi, barmağını yoxlatdırdı, yəni formal olaraq, baxın mən barmağımı yoxlatdırdı. Gəldi, şəxsiyyət vəsiqəsini verdi, sənədləri ta ki gəldi, bülletən kəsilənə qədər, mən əyildim ki, siz deyinirsiniz. Qayıtdı ki, səs verəm. Deyirəm, siz axı səs vermişsiniz. Yəni, siz ikinci dəfə necə səs verə bilərsiniz? Müşahidə bildirdiniz, mən səs verəm. Səhv edirsiniz, siz çəkilmiş aparsınız. Mən müşahidəçiyəm. Siz gedin müşahidənizə baxın. Siz kimsiniz, siz jurnalistlər qovmağa çalışırsınız? Siz kimsə səlahət verir? Görün, vəsiqə olan adam icazə almalıdırmı? Siz kimsiniz, siz jurnalistlər? Mərkəzi seçim komissiyasının qərarı ilə 4.15-ci maddəsi ilə sizin vəsiqəniz olmalıdır. Mərkəzi seçim komissiyasının icazəsi olmalıdır. Siz müdaxilə edirsiniz. Siz jurnalistlərin fəaliyyətinə nə mane olursunuz? Tam versin seçki etsin. Qardaş, bu qardaşın səsindən başqa heç kimin səsi gəlmir ya burada. Seçki tam verir. Məni 3 nəfər seçki komissiyasının sədri, oradakı bəy, adı bilmirəm, və həmənki xanım məni bura içəri otağa dəvət elədi ki, gəlin söhbət eləyək. Mən dedim ki, məni burada əvəz eləyən adam olmasa mən gələ bilməyəcəm. Nəysə deyək ki, gəlin söhbət eləyirik və məcbur şəkildə bir az şey edilər ki, olur, bir yerdə çörəyi yemişik, xərçirəm bir də olmaz. Yəni, sizmə çox qədər deyək ki, ictimailəşdirməyəcəm, çünki də belə xalq olmaz. Polis əməkdaşlarının məntəqədə nə iş var? Bilmək olar, cənab kapitan. Sən haqsızlığa görə gəl. Hansı haqsızlığa görə? Mən burada saldığın o bayaqdan. Nə salmışam mən burada? Sən salmadan şüvənlik qalmıyor, deyil mi? Siz mənə şüvən deyilsiniz, mənə niyə təkrar edirsiniz? Siz mənə niyə təkrar edirsiniz? Mənə niyə provokasiya edirsiniz? Mən elədiyin hərəkəti deyirəm, məsələ baş keçirəm. Neynəmişəm ki mən? Elədiyin hərəkəti, sən bayaqdan sesini getməyin imkan vermirsən. Sən nə qədər çəkirsən? Mən çox xahiş edirəm. Artıq siz məntəqəsi bağlanıb saat bitdi. Adamın orada bir tərəfi olma. Xahiş edirəm, fənaxan. Olar? Siz bir tərəfi dinlədiniz, ikinci bir tərəfi dinləməmişsiniz. Mən orada xanımı dinləmişəm, müşahidə edirəm. Siz xahiş edirəm, bizi də dinləyin. Yəni, mən sizə sadəcə bir dənə söz deyəcəm. Xanım, bu jurnalistika yox, Azərbaycan xalqına bax ki, təhdiddir ki, bir jurnalist ifadə edir ki, kakon da qələdiyiz. Harada demişəm onu? Bir dəqiqə, polislər, siz nə gəlsiniz? Bir dəqiqə. Qəhrəman Nurlan Ramizoğlu, gəlməyin üstümə. Gəlməyin üstümə, mən jurnalistəm. Bax, hücum eləyib aparırlar mən.